həsrət çox dalğışdı. Necə mən bayram edim ki, bir ananın gözü yaşdı. Bir şəhid vermiş ananın, ürəyin heç nə ovutmaz. Onları heç kim unutmaz. Ardına qəmdən calanarmış. Atanın qəlbi yanan, ateşə barmaq dayanarmış. Bu yanan qəlbə nə bir söz, nə də bir cümlə ovutmaz. Onları heç kim unutmaz. Onları heç kim unutmaz. Bu dərdi yazan sanmam mı olar, otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayaq, heç haqqınızı danmaq mı olar? Siz can verdiniz, bizlər yaşayaq, heç haqqınızı danmaq mı olar? Çox sağ ol. Sən o qal sənə qurbanı oxumuşdun. Onu oxuyarsan mı? Oxur zəhmət olmasa. Deməli, adam canını qurban ver. O da şəhid ola bilərdi. Çünki göz qırpmadan getmişdi bu torpağın müdafiəsinə. Bilirsiniz, elə şeylər var ki, həyatda hərdən deyirik filan kəs niyə, bəşmən kəs niyə. Bilirsiniz, məsələn, mənə görə döyüşmək də fitri istedaddır. Onu Allah insana verməlidir. O ürəyi insana Allah verməlidir. Hər kəs bir şeydə özünü göstərə bilər. O cəsarəti, o ürəyi, o şücayəti də Allah Taala gərək o insanın ürəyinə versin, orada olsun. Bunu hər kəsə şamil eləyib ucuzlaşdırmaq olmaz. Niyə filan kəs yox, niyə bəşmən kəs yox deyə. O da bir fitriyyətdir. O da Allahdan gəlməlidir. O da insanın içərisində olmalıdır. Allah ona onu veribdir. Başqasına başqa bir şey veribdir. Ona da o ruhu veribdir. Başa düşürsün, söhbət bundan gedir. Bir ifan da işidək səndən. O qal sənə qurban. Ayan, dəstək olaq. Getmə kimsəsizəm, qal sənə qurban. Bu dilsiz ağızsız, qal sənə qurban. Məhbara da qoşulsun. Məndən şirin danış, məndən şirindir. Məndən şirin danış, məndən şirin gül. Ələnsin ləbindən, qal sənə qurban, qal sənə qurban. Qurban, bal sənə qurban. Bravo! Gəl zəhmət olmasa. Əla. Və Fərux, bilirəm ki, bu dəqiqə baxmayaraq ki, üzərindən bir il ötübdür, amma mən nəyə görə o döyüş yolundan, döyüş məqamlarından soruşmaq istəmirəm hal-hazırda. Bilirəm ki, hamısında bir travma var. Onu xatırladıqca ağrıları, acıları, həmin anları xatırlayırlar və çox böyük bir stresə girirlər. Yəni, bunu soruşmaq istəmirəm səndən. Hal-hazırda nə işlə məşğulsan, nə edirsən? Hal-hazırda restoranların birində ofisant işləyirəm. Aha, çalışırsan. Bəli. Zəhmət çəkirsən. Amma istedadın da var. Bəli, musiqi həvəsim olub deyə məşğul olmuşam, istedadım da var. Yəni, bəlkə biz də sənə bu musiqi ilə bağlı bir dəstək olaq ki, yəni bu sahədə gedəsən. Nə deyirsiniz?
Yəni necə deyim? Mən yəni heç bir çəkilişə, verişə çıxmayan adamam. Mən buradan Arzu xanımı salamlayıram birinci növbədə. Sağ olsun, gəldi çəkiliş eləməyə. Baku TV-dən. Bəli, Baku TV-dən gəlmişdi. Yəni heç onu da qoymurdum, imkan verim ki, yəni çəkiliş eləsin. Yəni dedim gəl qonağım ol. Bütün yəni bu səhifələrə aiddir, xəbər saytlarına aiddir. Yəni sizə qonağım olsun amma çəkiliş yox. Sadəcə Arzu xanım dedi ki, heç olmasa da o boyda yol gəlmişik. Mən də ta xahişin yerə salmadım. Arzu da belə gəlib qapının ağzından gəlir. Qarşıladım, çəkiliş elədi, amma tapşırmışdım ki, yəni heç kəs gəlməsin çəkiliş üçün. Aha. Yəni bu mənim maraqlı deyil çəkiliş. Mən medal da qazanmışam, borcum da eləmişəm, qoymuşam və yəni o mən əlimdə bayraq eləmərəm. Prosta indi sizin xahişinizi yerə sala bilmədim. Həm də ki evdəkilər sizi izləyirlər deyə ona görə xanan xahişinə gəlmişəm. Baba. O adı nədir? Gülə xanım. Gülə. Gülə xanım, əllərinizdən öpürəm. Belə bir oğul dünyaya gətirən ananın qarşısında baş əyirəm. Və mənə olan sevginizə görə sizə təşəkkürümü bildirirəm. Öpürəm, bağrıma basıram və nə yaxşı ki varsınız. Nə yaxşı ki sizin kimi analar var. Mən nəyi demək istəyirəm? Yəni ki, qoy bir dəstək olaq da sənə. Ki bir təkan verək, bizim də bir köməkliyimiz dəysin. Bir ifanla bağlı, sənətini inkişaf elətdirməklə bağlı. Daha şeytanın qıçını sındırdın da, gəldin də. Necə məsləhət görərsən? Bravo! Təşəkkür edirəm sənə. Onda və sənə bu mənada biz əlimizdən gələni edəcəyik inşallah. Gələn həftə sənə zəng edəcəyik. Nə əlimizdən gəlirsə eləyəcəyik sənin üçün. Çox təşəkkür edirik ki, gəldin studiyamıza. Diqqətin üstə çox sağ olun, minnətdaram hamısına. Biz təşəkkür edirik sənə, qardaşım. Alqışlarla yola salırıq onu, buyur. Hə. Bir saniyə. Hardan? Hardadır o? Bayıldan, Oasis restoranından zəng gəldi ki, gəlsin mənim restoranımda oxusun. İşləməsin, oxusun. Allah! Bravo! Onda həmən biz sabah sən icazə versəydin, sənlə bərabər gedərdik həmin restorana. Bir orada çəkiliş eləyərdik, bir bu havaya da bax. Oxu orada, pulunu qazanda, qardaş. Necə məsləhət. Əslində sən bizə xidmətini Qarabağda başa vurmusan. Biz indi sənə xidmət eləməliyik. Sən artıq xidmət eləmisən. Çox sağ ol. Təşəkkür edirik. Keç zəhmət olmasa.